Bizim bayrağımız bizim gurur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bugün Azərbaycanın hər bir yerində Azərbaycan bayrağı dalğalanır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndən sonra bizim milli dövlət bayrağımız bugün hələ də işğal altında olan torpaqlarda qaldırılacaqdır. Bizim bayrağımız Dağlı Qarabağda, Şuşada dalğalanacaq. Biz gəlmişik bura qalib kimi, bayrağı da qaldırmışıq. Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır. Şuşa bir tək Şuşalılar üçün yox, hər bir Azərbaycanlı üçün Şuşa əziz bir anlayışdır. Azərbaycanın deyə bilərəm ki, gözüdür. Şuşa bizim milli rəmzimizdir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir.